Salamlar, hər birinizi xoş gördük. Bu gün yeni bir video izahla qarşınızdayam və nihayet ki, biz artıq bu gün sizinlə Time kitabının sonuncu fəsli olan 6-cı fəsil üzrə testlərin izahını verəcəyik. Bu arada artıq bildiyiniz kimi imtahanlara da az vaxt başlayıb, 14-ün az vaxt qalıb başlamağına. 14-dən artıq imtahanlara start verilir. İlk başdan hər birinizə uğurlar arzu eləyirəm. Motivasiyanızı yüksək tutun belə yəni imtahana girmədən öncə belə düşünün ki, sizin bacara bilməyəcəyiniz heç bir şey yoxdur və ümid elirəm ki, istədiyiniz balı yığıb istədiyiniz yerdə işə qəbul olarsınız. Vaxt itirmədən biz də başlayaq 6-cı fəsil suallarımızın izahına. 1-ci sualımıza keçək. Bu arada onu deyim ki, bu fəsil üzrə suallar biraz sizə yad gələ bilər, çünki bu vaxta qədər öyrəndiyiniz kitablarda belə mövzular yox idi yeni mövzulardır. Ee, ona görə də çalışacağam daha aydın izah verməyə çalışım ki, siz də öz qeydlərinizə aparın ee, və başlayaq. Yanlış fikri müəyyənləşdirək. Bu sualımız sinifin effektiv idarə edilməsi mözusuna aiddir və sinifin effektiv idarə edilməsi zamanı yadda saxlağıq ki, bir sıra faktorlar var ki, nəzərə alırıq: gözləntilər, prosedur, qayda, səftdaxili konfliktlərin həlli və s. kimi məsələləri nəzərə alırıq. Yəni mən bunu elə sadalayanda siz göz gəzdirsəz Ə, təsir edən bir neçə faktor vardır. Olan D variantımız düzgün cavab olduğuna görə avtomatik çıxır. Yanlış fikrə axtarırıq. A variantı deyir ki, gözləntilər müəllimin şagirddən davranış və fəaliyyətinin necə olması barədə ötürdüyü mesajdır. Bəli, şagird müəllimi ə, belə kənara qoyaq. Gözlənti sözünün kökünə baxaq. Gözlənti nədir? Mən kimdən-sə nəsə gözləyirəm, yəni gözləmək, Nə, nəsə gözləmək. Və mən ım, ə gözləntimi biruzə verirəm, düzdürmü? Kiməsə ötürürəm ki, ay insan mən səndən bunu gözləyirəm. Və eyni də müəllimlə şagird davranışında da biz həmin mesajı ötürməliyik ki, şagirdə mən səndən nəyi gözləyirəm? Məsələn, səndən gözləyirəm ki, məsuliyyətli olasan, səndən gözləyirəm ki, nəzakətli olasan, hamiya hörmətlə yanaşasan. Yəni bu kimi səndən gözləntilərim var və mən bunu sənə ötürməliyəm. Ona görə A variantımız düzgündür. B variantımız deyir ki, gözləntilər və dar mahiyyətə bəzən şagirdlərə aydın şəkildə izah edilmədikdə müəllimlə şagird arasında anlaşılmazlığa səbəb ola bilər. Bəli, biz gözləntimizi ilk başda bunu deyim ki, şagirdə izah etməliyik. Səndən nəyi necə gözləyirəm? və e, lap gözləntiləri kənara qoyaq. Hər hansısa bir e, situasiya, hər hansısa bir mövzunu da ola bilər ki, yanlış izah eləyim. Aydın izah etməyəndə təbii ki, aramızda anlaşılmazlıqlar e, ola bilər. Ona görə B variantımız düzgündür. C variantı həmya hörmətlə yanaşmaq, məsuliyyətli olmaq, təhlükəsizliyə riayət etmək gözləntilərinə aid nümunələrdir. Bəli, bu da düzgün variantımızdır. D variantı zaten dedim ki düzgündür və E variantı başqaları danışanda diqqətlə dinləyin və sözünüz olanda əlinizi qaldırın. Bu məsuliyyətli olun gözləntisinin izahı deyil, bu həm ya hörmətlə yanaşmağın izahıdır. E başqaları var, yəni hamı var. Hamıya hörmətlə yanaşmaq bu ona görə məsuliyyətli olmaq deyil, bu hörmətlə yanaşmaqdır. Ümumiyyətlə hamıya hörmətlə yanaşmağa ə, nümunələr göstərim. Ə, sakit və ə, sakit işləmək, başqalarının rahat işləməsi üçün şərait yaratmaq, sonra elə bu başqaları danışanda diqqətlə dinləmək, sözü olanda əlini qaldırıb növbəsini gözləmək. Yəni bunlar hörmətlə ə, yanaşmağa aiddir. Hamını əhatə edən belə də məsələlər. Amma nəzakətli ol ə, Belə deyək, məsuliyyətli olmağa isə aiddir ki, dərsə vaxtında gəlməlisin və girəndə bütün materialların yerində olmasına əmin olmaq, verilən bütün tapşırıqları vaxtında yerinə yetirmək. Yəni burada bir məsuliyyət var, işlə ilə bağlı məsuliyyətlər və bir də var təhlükəsizliyə riayət edim. Bu da təbii ki, təhlükəsiz şərait yaratmaqdır. Məsələn, dəhlizdə yeriyəndə, sinifdə yeriyəndə diqqətli oluram, hərəkətlərimə nəzarət edirəm. Hər hansı bir hadisə baş verəndə dərhal ə, müəllimlərimə bildirirəm və ya valideynə bildirirəm. Bunlar da təhlükəsizliyə riayət etməkdir. Keçək ikinci sualımıza. Təcrübədə sinifin idarə edilməsi üçün lazım olan strategiyalardan hansı yanlışdır? Biz bayaq da dedik, prosedur olmalıdı, gözləntilər olmalıdı, qaydalar yaratmalıyıq və bunu da şagirdə bildirməliyik. Deməli, A variantımız düz gündür. Yanlış davranışın nə ilə nəticələnəcəyini şagirdlərə aydın başa salmalıyıq. Bəli, mütləq şəkildə şagird bilməlidir ki, mən bu yanlış hərəkəti etsəm, məni sonda nə gözləyir. Ki, o yanlış hərəkəti etməsin. Dərs ilinin ilk günündən qoyduğumuz prosedur, qayda və gözləntilərə həm özümüz, həm də şagirdlər tərəfindən tam riayət olunmasına israrlı olmalı. Bəli, mən bir qayda, gözləntim varsa, onlara özüm də riayət etməliyəm. Özüm də məsələn sakitliyi bərpa etməliyəm. Özüm də təhlükəsizliyə riayət etməliyəm. Özüm də dərsə vaxtında gəlməliyəm. Yəni bu təkcə şagirdlərlə bağlı olan qaydalar deyil. Çünki belə deyək də şəxsi nümunə adlı bir müəllim obrazı var ki, hansı ki şagird müəllimi özünə şəxsi nümunə götürür. Və təbii ki, mən əgər hər dəfə dərsə geciksəm, şagird deyəcək ki, zətən müəllim dərsə gecikir. Onsuz da gecikir. Qoy mən də dərsə gecikim. Yəni ona görə şəxsi nümunə olması üçün qoyduğumuz qayda prosedurlara biz özümüz də riayət etməyə borcluyuq. Şagirdlərdə özünün monitorinq, özünü, özünü idarəetmə qabiliyyətinə aşlanmaq, bəli, ümumiyyətlə refleksiya şagirdlərdə formalaşdırmaq çox gözəl bir faktorlardan biridir. Ona görə də buna riayət etmək lazımdır və y variantı şagidlərin davranışını hamının gözü qarşısında müzakirə edin ki, ictimai qonaqşağın idarə etməsini asanlaşdıırsın. Xeyr. E, bunu, yəni e, özümüzə də belə bir sual verək ki, məni hamının içərisində mənfilərimi e, müzakirə etsələr, deyib gülsələr, qınaq obyektinə çevirsələr, təbii ki, bu mənə xoş olmaz və heç kimə xoş olmaz və buna görə də e variantımız elə yanlışdır və plusda bunu deyim ki, bu cür hərəkət şagirdi müəllimdən uzaqlaşdıracaq, onun tərbiyəsini çətinləşdirəcək və belə də deyək də müəllimə nifrət eləyəc həmin uşaq. Yəqin ki, az olmayıb məktəb həyatınızda bu cür hadisələr yaşamısınız. Onda keçək 3-cü suala. Sinifin effektiv idarə edilməsinin sinifdə öyrənmə təsiri nədən ibarət deyil? Ümumiyyətlə sinifin effektiv idarə edilməsinin sinifdə öyrənmə təsiri bunlardır. 1. şagird tam dərsə cəlb olunur. Bu var variantlarımız arasında. Şagirdlər nə gözlənildiyini bilirlər. Buna görə də uğur qazanırlar. B variantımız aiddir. Vaxt itkisi olmur, çaşqınlıq olmur, dərs pozuntusu olmur. Ona görə C variantımız da aiddir. Sinif mühiti şagirdlüyün olur və eyni zamanda da rahat və xoşa gələn olur. Yəni bütün cavab variantlarımız doğrudur. Elə bu 4 dənəsidir. Bunu mütləq şəkildə qeyd elyin və əzbərləyin. E, təsiri nədən ibarət deyil? Və ümumiyyətlə belə deyək də, belə də desək, əgər sinifi effektiv idarə eləyirəmsə, həmin sinifdə müsbət şeylər olacaq. Yəni müsbət e, təsirlər olacaq. Ona görə də hər də müsbətlər var. Effektiv öyrənməyə aiddir. Mənfilər effektiv öyrənmə effektiv idarə etməyə aid deyil. 4-cü suala keçə. Sinif iclaslarının şagirdlərdə inkişaf etdirə bildiyi uzunmüddətli sosial bacarıqlar. Uzunmüddətli sosial bacarıqlar ümumiyyətlə sinif iclasları odur ki, sosial deyirəm, sosial. Ümumiyyətlə sinif iclasları odur ki, biz bayaq effektiv idarə etməyə təsir göstərən faktorların arasında ən sonuncu adını çətdiyimiz sinif daxilində konfliktlərin həll edilməsinə aiddir sinif iclaslarının keçirilməsi və bu da şagirddə uzunmüddətli olaraq fikir və baxışların konstruktiv idarə edilməsi, kreativ üşünmədi digərlərlə problem həll etmək, öz davranışı ilə və ya başqalarının davranışına ə, təsiri ilə ə, refleksiya etməyə imkanı, ə, başqalarının davranışının ona necə təsir etdiyini mədəni şəkildə bildirmək imkanı verir və hörmətlə digərlərinin fikirlərini sorğu-sual etmək imkanı verir. Bunları da qeyd eləyirsiniz. İndi baxaq sualımıza. Konstruktiv şəkildə ifadə etmək var, fikirləri sorğu-sual etmək var problem həll etmək var, ə, refleksiya etmək var. Və ə, mədəni şəkildə gizlətmirik. Biz bayaq da dedik ki, mütləq şəkildə mədəni formada bizə nə təsir eləyirsə, nə pis təsir eləyirsə, onu bildirməliyik. Ona görə E variantımız yanlışdır. 5-ci suala keçək. Müəllim hansı hallar üçün əvvəlcədən sinif prosedurları tətbiq edə bilər? Yəni saxlayaq ki, sinif prosedurları öncədən müəyyənləşdirilməsi zamanı, yəni bir çox şeydən ola bilər. Ona görə də gəlin variantla baxaq. Dərsi gecikən zaman sinifə daxil olanda, bəli, mən bunu öncədən müəyyənləşdirirəm. Sinif müəllim fikirlərində iştirak ediləndə öncədən müəyyənləşdirirəm. Diqqətin müəllimə yönəldilməsi öncədən müəyyənləşir. Dəftilikdə hərəkət edəndə müəyyənləşdirir. İş vərəqləri var, amma iş vərəqlərindən artıq istifadə olunmasa. İş vərəqlərinin belə deyək ə, sinifdə e, işvərəqlərinin həlli zamanı olan prosedurlar, bəli, öncədən müəyyənləşdiririk, amma işvərəqini hazırlamaq müəllimin işidir. E, bunun üçün bir prosedur ehtiyacı yoxdur. Mən otururam evdə özümcün işvərəqi hazırlayıram uşaqların həll olunması üçün. Ona görə burada heç bir prosedur e, müəyyən etmirik. Amma işvərəqin yenə də deyirəm istifadəsi, işvərəqin həll olunması prosedurunu bəli, öncədən müəyyənləşdiririk. 6-cı sual yanlış fikri müəyyənləşdirin. Mövzumuz behaviorizm ilə bağlıdır və behaviorizmin izahını mən sizə vermişdim. Baxmayanlar bir daha aşağıda videolarımın arasından axtarıb tapıb baxa bilər. Səf etmirəm sizə Time suallarının, Time kitabının testlərinin izahına başlamadan əvvəlki videodur. Və başlayaq yanlış fikriyə. Behaviorizm müəllimlərin davranışı şagidlərin beynə ötürə bilmə imkanında olduğu fikrinə əsas tutan öyrənmə nəzəriyyəsidir. Bəli, biz deyirik ki, biz nə axtarırıq? Yanlış axtarırıq və öyrənmə nəzəriyyəsi idi düzgündür. Behaviorislər davranışın həm də tərgidilə və dəyişə bilər. Bəli, behaviorislərin elə məqsədi ondadır ki, şagirdin nəzərinə çatdırsınlar ki, ay uşaq sənin davranışın dəyişə bilər. Yəni ə, bu pis davranışdır deyib səni qınaq obyektinə çevirəndən sonra sən qrup amma pis insana demə. Sən onu özündə dəyişə bilərsən. Ona görə B variantımız düzgün fikirdir. Behavioristlər şərti refleksləri universal öyrənmə prosesi kimi qəbul eləyirlər. Bəli, yəni əsas bizim ümumdünya universal daha çox vacib ə, öyrənmə ə, prosesimiz şərti reflekslərdir. C düzgündür. Behaviorism Watson tərəfindən əsası qoyulmuş 19-cu əsrin əvvəllərində psixologiyada geniş yayılmış öyrənmə nəzəriyyəsidir. Düzdür. Watson tərəfindən əsası qoyulub. Düzdür, öyrənmə prosesidir, amma 19-cu əsrdə deyil, 20-ci əsrdədir. Ona görə D variantımız ilə yanlışdır. Y-yə baxaq. Behaviorizm eyni zamanda davranışın əvvəlki şərtlərindən və nəticələrdən asılı olaraq nəzarət edilə və dəyişdirilə biləcək olan bir şey olduğunu bildirən öyrənmə nəzəriyyəsidir. Bəli, bu da ilə B variantı ilə eyni cümlədir demək olar. Y variantımız da ona görə düzgündür. 7-ci suala keçək. Yanlış fikri müəyyənləşdirək. Davranış müsbət və mənfi nəticələrdən və davranış gücləndiricilərindən aslı olaraq təkrarlana bilər. Bəli, biz tutaq ki, yaxşı bir davranışdır. Mən ona gücləndiricidən istifadə edirəm. O davranış onda möhkəmlənir, qalır. Ona görə A variantımız düzgündür. Şərti refleksiyə əsaslanan ən məşhur nəzəriyyə Watsonun operant şərtlənmə nəzəriyəsidir. Düzdür. Ən məşhur nəzəriyyəmiz operant şərtlənmədir, amma bunu Watson kəşf elənməyib. Bunu Skinnerin adı ilə bağlıdır. Yəni Skinner kəşf eləyib. Ona görə B variantımız elə yanlışdır. Yenə də baxaq. C variantı deyir ki, operant şərt mükafatlandırma və cəzalandırma üsulu ilə başdan öyrənmə məsuludur. Bu düzgündür. Müsbət gücləndirici müvafiq davranışdan dərhal sonra tətbiq edilsə daha da effektiv olar. Düzgündür. Watsonun araşdırmalarının təsiri behaviorizmin ən məşhur nümayəndəsi olan Skinnerin yazılarında özü nətapır? Bəli. Watson atadır, belə deyək və oğul da atadan göt örnək götürür ə, və yaradır. Amma yenə də deyirəm, operant şərtlənmə bərabərdir Skinner, Watson deyil. 8-ci sual. Behaviorizm ilə bağlı doğru fikri müəyyənləşdirək. Bəli, müəyyənləşdirə. Nəyi axtardıq? Doğrunu. Bu nəzəriyyənin tərəfdarları mental hadisələrin rolunu inkar edir. Xeyr. Ümumiyyətlə yadda saxlayın ki, behaviorizm heç bir mental ə, hadisələri inkar etmir. Ona görə də A variantımız ilə yanlışdır. Operant şərtlənmədə mənfi gücləndirici yaxşı davranışın gələcəkdə yenə təkrarlanmasını təşkil edən stimulun verilməsini nəzərdə tutur. Bəli, gələcəkdə deyir, amma bu mənfi gücləndirici deyil, bu müsbət gücləndiricidir. Ona görə B variantımız yanlışdır. Müsbət gücləndirici müvafiq davranışdan bir müddət sonra yox dərhal tətbiq olunmalıdır. Ona görə C variantımız yanlışdır. Bütün cavablar doğrudur elə avtomatik olaraq bu yanlış variantdır. Şərti refleksin səciyyəvi xüsusiyyəti onun davranışla əlaqəli olması deyil, öyrənmənin ətraf mühitün təsiri altında necə izah etməsidir. Bəli, bu düzgün variantımızdır bu davranışla əlaqəli deyil, mühit təsir elir və o da belə deyə bizdə formalaşır. Ona görə E variantımız düzgündür. 9. Yenə yanlış fikri müəyyənləşdiririk. E neqativ e, gücləndirici davranışın sırf mənfi nəticələrindən yayınmaq üçün möhkəmləndirilməsi deyil, müsbət e, Bir dəqiqə qaydaq əvvəlki suala. Baxın, burada nə deyir? Davranışın gələcəkdə yenə təkrarlanmasını təşkil edən stimul bərabərdir müsbət gücləndirici, mənfi gücləndirici isə mənfi nəticələrdən yayınmaq üçün möhkəmləndirilmədir. Ona görə A variantı səhvdir. Biz bu arada yanlış axtarırıq. Şagidlər müəyyən bir davranışı sırf neqativ gücləndiricilərindən yayınmaq üçün göstərirlər. Bəli, bu düzgün variantdır biz bir şeyi tutaq ki, neqativ gücləndiricilərindən yaymaq üçün məsələn anamdan qorxuram, otağımı yığışdırıram və ya pis qiymət almamaq üçün dərs oxuyuram. Bunlar neqativ gücləndiricilərlə yaymaq üçün olan göstəricilərdir. C. Skinnerə görə müəyyən gücləndiricilərlə davranışı tez bir zamanda dəyişə və ya onun effektivliyini uzun müddət qoruyub saxlaya bilmək olar. Bəli, bu qeyd edir ki, ümumiyyətlə gücləndiricilər ya dəyişəcək ya uzun müddət saxlay olacaq. D variantı deyir ki, behaviorizm bütün öyrənmə növlərini və zehni fərdilikləri nəzərə alır. Xeyr. Əslində bu cümləni bir dənə mənim üçün yadda saxlayın, mənim üçün yox, özünüz üçün yadda saxlayın. Yadda saxlayırsınız ki, behaviorizm fərdi, daxili, mental, zehni vəziyyətləri nəzərə almır. Yəni burada bu məsələlər nəzərə alınmır. Ona görə zehni fərdiiliklər də nəzərə almırıq. Bizim üçün əsas burada davranış, davranışın dəyişdirilməsidir. Və müəyyən bir yaxşı hərəkət davranışdan sonra şagirdi yaxşı bir nəticə gözləyirsə, bu hərəkət və ya davranış daha da güclənəcək. Təbii ki, E variantımız düzgündür. 10. Aşağıdakı cavablardan hansı biheverizm nəzəriyyəsini tətbiq edərkən müəllimin nəzərə aldığı məqam deyil? Baxaq suallara. Ə nəzərə alın ki, davranış müəyyən şərtin, şəraitin nəticəsidir. Arzu olunan davranışı əldə etmək üçün şərtləri dəyişdirmək lazımdır. Bəli, bu düzgün variantdır. Biz məqam olmayan axtarırıq. A variantı düzgündür təkrar edilmə edilməyini istəmədiyiniz davranışı gücləndirmək üçün mükafatlandırma və müsbət gücləndiricilərdən istifadə edin. E, xeyr, e, bunu nəzərə alaq ki, təkrar edilməməsini istəmirəmsə, deməli ki mən burada mükafatlandırmadan yox və gücləndirmədən yox, cəzalandırmadan istifadə eləyəcəm. Ona görə də B variantı yanlışdır. Ümumiyyətlə mən təkrar edilməyin istəmirəmsə, niyə görə güc o davranış gücləndirməyə çalışıram, onu tərqitməyə çalışaram. Ona görə B variantımız yanlışdır. Yenə də digər variantlara da baxaq. Arzuolunmayan davranışı azaltmaq üçün ya gücləndiriciləri aradan götürmək, ya bu cür davranışı göz ardı etmək ya da cəza üsullarına baş vurmaq olar. Bəli, olar. Şagirdlər faktoloji məlumatlar öyrənərkən yerindəcə abstrakt və mürəkkəb məlumat öyrənərkən sonda effektiv əks əlaqə yaratmaq olar. Bu düzgündür. Faktoloji, yəni ilkin məlumatları öyrənəndə anında öyrəyirik, amma daha mürəkkəb olanda gözləyirik ki, onun beynində daha yaxşı otursun, sonra effektiv əlaqə yaradırıq. Şagirdlər onların maraqsız, darıxdırıcı gələn materiallardan əziyyət çəkirlərsə, onlar motivasiyə etmək üçün çoxsuzu gücləndiricilərdən və mükafatlardan istifadə etmək, onlar təbii ki. <coughs> 11-ci sual. Üzr istəyirəm sinif müzakirəsi prosedurunə aid deyil. Sinif müzakirəsi prosedurunə yata saxlayırsınız ki, bunlara aiddir. Yalnız müəllimin işarəsi olanda danışmalıyıq, danışanı diqqətlə dinləməliyik, qarşılıqlı hörmətimiz olmalıdır və danışmaq istədikdə sakitcə əlimizi qaldırmalıyıq. Deməli, yalnız müəllimin işarəsi olanda danışırıq, danışan diqqətlə dinləməkdədir, qarşı tərəfi e, diqqətlə dinləyirik. Danışmaq istədikdə əlimizi qaldırırıq dedim. Sakitcə müəllimi dinləmək bu müzakirədə deyil. Müzakirədə biz niyə müəllimi dinləyə? Müzakirə odur ki, mən öz düşüncələrimi e, belə deyə çatdırıram. E, bu isə belə deyək, e, sakitcə müəllimi dinləmək bu diqqəti bizim müəllimə yönləndirmə prosedurudur. E, bunu da bir azdan qeyd eləyəcəyik. 12 müəllimdən kömək istəmək üçün olan prosedur. Müəllimdən kömək istəmək üçün olan prosedur qaydalarımız, prosedur ardıcıllığımız belədir. Şahadət barmağımızı qaldırırıq, səbirlə gözləyirik ki, müəllim bizə yaxınlaşsın və e, nə edirik? E, müəllimin e, belə deyək, e, aha, e, yaxınlaşmasını gözləyirik və belə deyək ki, müəllimə e, oturub baxırıq. E, Burda e, indi baxaq e, nəyə. Müəllimdən kömək istəmək üçün prosedura aiddir deyir. Qələmi yerə qoymaq yoxdur, müəllimə baxmaq yoxdur. Qələmi yerə qoymaq bu arada müəllimi diqqətə diqqəti müəllimə yönəltməyə aiddir. Müəllimə baxmaq bu da e, ə üzr istəyirəm, diqqəti müəllimə yönəltməkdir. Səbrlə müəllimin onlara yaxınlaşmasını gözləmək, bəli, bu müəllimdən kömək istəməkdir. Bütün variantlar təbii ki, aiddir. Sakitcə müəllimi dinləmək də bu da diqqətimizi müəllimə yönəltməyə aiddir. Daha sonra keçək 13-cü suala. Şagirdlərin diqqətini müəllimə yönəltmək. Aha, bu da indi növbəti bir prosedur. Müəllim əlini qaldıranda yadda saxlayırıq ki, müəllim əlini qaldıran zaman qoyduq qələmlərimizi yerə, sakitcə onu dinlədik, müəllim baxdıq. Bunlar aiddir. İndi baxaq, ə, müəllimdən kömək istəyəndə ə, şahadət barmağımıza qaldırırıq. Bu ə, adından da göründü ki, müəllimdən kömək istəməyə aiddir. Səbrlə müəllimin onu, onu bizi görməyə gözləyirübsə, bu təbii ki, ə, bu da ə, müəllimdən köməyə aid olacaq. Səbrlə müəllimin ona yaxınlaşmağını gözləyirübsə, bu da ə, aid olacaq müəllimdən kömək istəməyə. Müəllimə baxmaq, ə, bəli, bu artıq olacaq ə diqqətimizi müəllimə yönəltməyə, yəni D variantı, E variantı da avtomatik olaraq səhv olur. 14-cü sual: Konfliktin həll edilməsi mərhələsinə aid deyil. Yəni təsaxlayaq ki, konflikt həll olunarkən ilk başda biz problemi müəyyən edirik. Yəni A variantı bizə aid olmayan nöqtədir. Daha sonra belə bir sual veririk ki, şagirdlər belə bir vəziyyətə düşsəydilər, özlərini necə hiss edirlər? Yəni B variantı da aiddir. Daha sonra beynin həmləsi ilə mümkün hər yolları axtarıb tapırıq. C variantı da aiddir. Sonra bir və ya bir neçə üsulla rolulu oyun oynayırıq. Ona görə ə, D variantımız da aiddir. Ə, amma öz üzərində öz davranışı və davranışın digərləri üzərində təsiri barəsində refleksiya etmirik. Bu nəyə aidd idi? Bu sinif iclasının bizdə uzunmüddətli inkişaf ettirə bilən xüsusiyyətləri idi. Yəni variantı, E variantı sinif iclasına aidd idi. Bu konfliktin həll edilməsi mərhələsinə aid deyil. Yəni E variantımız yanlışdı. 15-ci suala keçək. Sinif iclasları necə təşkil oluna bilər? sinif iclaslarında təşkil olunan zaman birinci yadda saxlaq ki, problemin və ya konfliktin xülasəsini təqdim edərək A variantımız düzgündür. Daha sonra hər iki tərəf növbə ilə öz tərəfindən problemi şərh eləyirlər, yəni B variantımız da aiddir. Sonra qrupdakı şagirdlər onlara həll öz təkliflərini bildirirlər. Yəni C variantımız da a idi. Daha sonra iki şagird uzaqlaşdı, getdi bir-birinə nədir bizim aramızdakı problem, bu məsələni necə həll eləyə bilərik deyib qərarlaşdırıb geri qayıdırlar və amma burada yoxdur ki, beyin həmləsi ilə mümkün həll yollarını axtarıb tapa. Bu variantımız ona görə yanlış variantdır. E, B-nin həmləsindən e, ümumiyyətlə biz burada istifadə etmirik sinif iclaslarında. E, daha sonra gedək e, biz 16-cı suala. Yəni əslində bu sualları e, məntiqlə tapa bilinəcək bir suallardır. Biraz məntiqinimizi işlətsək tapa bilərik e, və e, Onu da qeyd eləyim ki, beyn həmləsi sözü, beyn həmləsi sözü konfliktin, sinif daxili konfliktlərin həll olunması ardıcıllığında var, amma sinif iclaslarının təşkil olunmasında yoxdur. Bunu yadda saxlayırıq. Beyin həmləsi konfliktlərin həll olunmasında var, mərhələsində var, sinif iclaslarının təşkil olunmasında yoxdur. 16-cı sual, 16-cı sual aiddir ortaq dəyərlərin yaradılması mövzusuna. Bu da sinif daxili konfliktlərin həll olunmasının bir belə deyə üsul metodudur. Ortak dəyərlərin yaradılması və ortak dəyərlər bir ola bilər ki, sinifimiz üçün, ümumi sinif üçün yaradaq. Bir də ola bilər ki, fərdi üçün. Və bunu cavab variantlarından indi seçəcəyik. Sinif mühitimizin necə olmasında bizim də rolumuz var. Sinif mühitindən danışır, bizim rolumuzdan danışır. Sağ. Deməli ki, burada söhbət bütün sinif üçündür. Yəni A variantı getdi birəm. Biz özümüz, biz e, özümüzdən danışırıq. Məqsədlərimiz, yəni ortaq e, məqsədlərimiz, davranışımız, fiziki sağlamlığımız üçün məsuliyyət daşıyıqsa, yəni toplumluq varsa, burada bir topluluq varsa, bu da bütün sinif üçündür. Sinifdəki digər şagirdlərə etdiklərlə üzləşmək həyat təcrübəsi yaşadır. E, burada sinifdəki digər şagirdlərə fərdi şəkildə təbii ki, üzləşəcəm. Ona görə bu fərd üçündür sinifdəki digər şagirdlər özlərinə, yəni öz sözü varsa, öz hissləri varsa, hərəkətlərinə görə cavabdehdirlər və varsa, bu da təbii ki, fərdi ayrı-ayrı fərdlərə aiddir. Ona görə düzgün variantımız 16-da A variantıdır. Keçək 17-ci suala. Yanlış fikri müəyyənləşdirək. Müəllim-şagird arasında olan Pozitiv münasibət qarşılıqlı inam, hörmət və qarşılıqlı dəyər verməyə əsaslanan münasibətdir. Bəli, mütləq şəkildə, təbii ki, pozitiv münasibət deyəndə hörmət, qarşılıq var, orada gözümüzün qabağında gəlməli. Pozitiv münasibəti yaratmağın birinci mərhələsi sadəcə şagirdləri sevmək və onları olduğu kimi qəbul etməkdir. Bəli, biz ilk başda hər zaman deyirik ki, ən ə, belə deyək, müəllim idealımızdakı müəllim belə olmalıdır ki, bütün şagirdləri sipsin və onları olduğu kimi qəbul etsin, dəyişməyə çalışmasın. B variantımız ona görə düzgündür. Pozitiv iş münasibətləri müəllimdən sərhədləri müəyyənləşdirməyi, şagirdlərin məktəbdəki rollarını aydın şəkildə tərtib etməyini tələb edir. Bəli. Ümumiyyətlə pozitiv münasibət qurmağa çalışırıqsa, biz təbii ki, orada sərhəddi aşmamalıyıq. Çünki hər inşə biz deyirik ki, müəllimlə şagirdin arasında bir sərhəd də olmalıdır. Düzdür, şagird müəllimdən qorxmamalıdır. Müəllimlə belə deyək, öz, öz sözünü bölüşməyi bacarmalıdır, amma bu o demək deyil ki, o müəllimlə dostdur, mən hər şeyini deyə bilər. Mənim istədiyi kimi davranıla bilər. Yəni o müəyyən sərhədləri biz gözləməliyik. Ona görə ə, C variantımız düzgündür. Ə, şagirdlər bilməlidir ki, müəllim onlarla mehriban yoldaşçasının olan bu münasibət müəllimin onların dostu olması deməkdir, yox, demək deildir. Yəni şagird müəllimi öz dostu olaraq görməməlidir. Ona görə də variantımız yanlışdır. Yəni də baxaq. Şagirdlər bilməlidir ki, hansı davranışa icazə ver və hansı davranış sərhədləri açır? Bəlimikli şəkildə bunlar pozitiv münasibətdə bilməlidilər. 18-ci suala baxaq. Uyğunluğunu müəyyən edə demokratik üslub və avtoritar. Demokratik üslub adından da göründüyü kimi burada bir demokratiya var, humanizm, ə, bir ə, bərabər hüquqluluq var, amma avtoritar üsul odur ki, mən ağayam, mən nə deyirəmsə odur. Ə, şagirdlər ə, önəmli deyil, şagird səsin kəsib oturmalıdır yerində. Yəni bu cür üslub olur avtoritar üslub. İndi başlayaq A variantı şagird ünsiyyətdə bərabər hüquqlu tərəfdaş kimi görülür deyirsə, bu təbii ki, bə xəbər hüquqludusa demokratiyaya aiddim Bu cür üslubun əsas metodları fəaliyyətə çağırış, məsləhət və xahişdır. Bəli, təbii ki, demokratik üslub olacaq. üslubda olacaq. Avtoritar üslubda vur-sındır üsulu dursa, yəni müəllim ağadırsa, mən ondan niyə görə şagirddən ə, gedim məsləhət alım, xahiş alım? Yəni bu olmayacaq. Ona görə məsləhət, xahiş, müsbət şeylər demokratikə aiddir. Pedaqoji fəaliyyəti obyekt kimi görünür, avtoritarə aiddir. Demokratikdə isə yadda saxlayın, subyekt yanaşması var və bu cür ünsiyyətdə əmr və nə sihatdir. Bu da olur avtoritar üsul. Əmir, nəsihət avtoritara aiddir. A variantımız deməli düzgündür. Daha sonra 19-cu suala keçək. Uyğunluğunu müəyyən eləyək humanizm, həssaslıq, empatiya. Bunu yata saxlayın ki, sərişdəli ünsiyyəti şərtləndirən üç əsas faktordur və bir-bir e, indi izah edirəm sizə. Pedaqoji ünsiyyətdə sərişdəni şərtləndirən ən vacib məsələlərdən biridir desəm, bu mütləq şəkildə yadda saxlayırsınız ki, humanizmdir. Yəni ilk başda bizim ünsiyyətimizdə humanizm olmaq. Humanizm odur ki, insanı sevmək human sözündə də human insan deməkdir. Yəni insanpərvər olmaq, insanın sevmək. Və təbii ki, ilk başda ən vacib məsələmiz budur. Daha sonra bu şagirdlə olan qarşılıqlı fəaliyyətin hər bir aspektində lazımi normanı qorumaqdır. Bu yadda saxlayın ki, lazımi normanı hər bir aspektlə qorumaq odur ki, mən uşağana həssas davranıram ki, o hər bir xüsusiyyəti, hər bir tərəfi nəzərə alıram. Ona görə B variantımız getdi bəki ya. Digər insan anlamağı, yəni onun şəxsiyyətini anlamaq. Yəni mən bir insanın nə zaman başa düşə bilərəm, nə zaman onun yax daha yaxşı analiz edib onunla emosional bağlılıq yarada bilərəm? Təbii ki, empatiya ilə. Empatiyanı bu arada belə izah edim ki, empatiya odur ki, mən özümü kiminsə yerinə qoya bilərəm. Empatik empati empatiya qurmaq çox tez-tez işlədirik. Hər dən o deyirik, bir özümü qoy da mənim yerimə, gör mən nələr çəkirəm. Bu empatiyaya misal yəni ona görə C variantımız getdi empatiyaya və şagirdi gülüş obyektinə çevirmədən onunla zarafat etmək, obudluq etmədən ciddi olma. Yəni bu da nədir? Mən onunla həssas davranıram. Həssaslıq da odur ki, müsbətə doğru istiqamətləndirməliyəm, mənfiyə özünə qapanmasın, qapanmağına yol verməməliyəm. Ona görə ona həssas davranmalıyam. Deməli D də getdi 2-yə. Yəni düzgün variantımız oldu, A variantı. Cümlələrin, yəni sözlərin əslində mənasını tapmaq olur. Yenə də 20-ci sualda da həm humanizm, həssaslıq və empatiyadan danışırıq. Yenə də başlayaq. A variantı deyir ki: "Müəllim şagirdlə olan ünsiyyəti sadələşdirir, onları təşəffüskarlıq göstərməyə, müstəqil şəkildə mühakimə yuritməyə, tənqidi təfəkkürə sövq edir." Bəli, belə deyilir. Şagirdin şəxsi xüsusiyyətlərini, şagirdin fərdisini inkişaf etdirməyə çalışır. Onunla bir belə deyək də, ə, insanla necə müsbət danışılması lazımdırsa elə danışır. Deməli ki bu humanizmə aiddir. Daha sonra yumor şagirdin davra yumor sözün biz bayaq da dedik ki bu həssaslığa aiddir. Digər insana anlamaq sözü bayaqda dedi ki, empatiyaya aiddir və şagirdin müstəqil düşüncəsinə xələl gətirmədən ona tələblər qoymaq, bu da onunla həssas davranmağımıza aiddir. Bayaqdan izah eləyirik, ona görə A variantıdır. 21-ci suala baxaq. Doğru fikri müəyyənləşdirməlik yenə də həssaslıq humanizmə aiddir. Həssaslıq müəllim şagirdlə olan ünsiyyəti sadələşdirir, onları təşəbbüskarlıq. Bu bayaqda dedi ki, həssaslıq deyil, humanizmdir. B variantında deyir ki, humanizm şagirdlə olan qarşılıqlı fəaliyyətin hər bir aspektində lazımi normanı qorumaqdır. Hər bir aspekt sözünü mən bayaq da qeyd elədim ki, bu həssaslıqla yanaşmaqdır. Ona görə B variantımız getdi. Həssaslıq özündə digər insanı anlamağa, digər insanı anlamaq dedik ki, empatiya qurmaqdır, empatiyaya aiddir. C variantımız çıxdı. Empatiya emosional bağlılıq yaratma, onun hislərinə cavab vermək, insana kömək kimi xüsusiyyətləri özündə. Bəli, emosional bağlılıq dedik ki, empatiyaya aiddir. Yəni D variantımız düzgündür variantı da. Avtomatik yanlışdır. 22. Valideynin məktəbə cəlb olunmasına mane törədən amillər ə, hansılardır? Biri yanlışdır. Bəli, biz demişdik ki, effektiv valideynlə münasibətin ə, qurulması mövzusunda, müəllimlə valideynin münasibətin qurulması mövzusunda var bu. Ə, və valideyn ola bilər ki, müəyyən səbəblərdən dərslə tərə qoşulmasın. Yəni ə, məktəbə cəlb olunmasın. Bu da hansı səbəblə olacaq? Bir-bir oxuyaq. Valideynlərin iclaslarının keçirilməsi zamanı konfidensiallığın gözlənilməsi. Konfidensiallıq sözünü açım sizlər üçün. Konfidensiallıq sözünün mənası gizlilikdir. Yəni əgər mən gizliliyi gözləyirəmsə, yəni tutaq ki, mən Əlinin valideyni ilə danışdığım mənim aramda qalıb. Gizliliyi gözləmişəm. Deməli ki, burada bu valideyinin məktəbə cəlb olunmasına mane törətməyəcək. Təcəssüm məni belə deyir, daha çox sevəcəyi ki, müəllimə nə deyirəm ürəyində saxlayır. Ona görə əslində düzgün cavabımız A variantı, amma yenə də digərlərinə də baxaq. Hər kəsin yanında şagirdin qüsurlarını valideynə deməməsi təbii ki, bu valideyn deyəcək ki, mənim uşağım deməli pisdir, də hər dəfə də gəlirəm uşağıma görə üzüm qara olur. Ona görə dərsdən uzaqlaşacaq. İş saatının çox olması səbəbindən bəli, ola bilər ki, təhsilə vaxt ayıra bilmirlər. Müəllimin ola bilər ki, belə deyə valdiyenin müəllimin valdiyenlə onun övladı ilə bağlı münasibət qurmasına laqeyd yanaşması. Bəli, mənim üçün ümumiyyətlə maraqlı deyil ki, tutaq ki, əlinin anası ilə münasibəti necədir, atası ilə münasibəti necədir? Və valdiyenin icazələrin ümumi keçirilməsi. Valdiyenin icazələrin ümumi keçirilməsi odur ki, yəni bütün valdiyendlərin hamısını yığdım, uşaqların səfrlərini hamısını orada dedim. Bu da təbii ki, valdiyeni uzaqlaşdıracaq. 23-cü suala gələy. Validentərlə olan korporativ münasibətlərinizi möhkəmləndirmək zamanı istifadə edilən strategiyalar. Deməli, bu da effektiv valideyn-müəllim münasibətlərinə aiddir və belə deyək ki, Bu zaman mən e, ilk başda salamlama məktubundan istifadə edə bilərəm, bir pozitiv valideyn iclası keçirə bilərəm. E, daha sonra e, pozitiv yenə də məzmunlu zəng e-mail ola bilərsiniz, saytın yarada bilərəm. Amma yadda saxlayın, summative qeyd dəftəri, qeyd, dəftər qeydləri yox, formative qeyd dəftərləri olur ki, bunu da şagirdə göstərə bilərəm. E, summative isə yekumdur. Yəni mən bunu artıq şagird valideynə göstərməklə heç nəyi dəyişə bilməyəcək e, və e, Ümiyyətlə gate dəftərləri deyəndə bu daha çox formativə aid olur. Ona görə də variantımız yanlışdır. 24-cü sual: Valideynlərlə düzgün münasibət qurma zamanı diqqət yetirilməli e, məqamlar. E, deməli, burada e, bizim ümiyyətlə e, Diqqət yetirməli olduğumuz məqamlar bunlardır. Təşəbbüsü ələ almaq, təşəbbüsü ələ almaq odur ki, yəni mən gözləmirəm ki, valideyn mənlə əlaqə qursun. Mən özüm səy göstərirəm ki, onunla əlaqə qurum. Ona görə A variantımız düzgündür. Təəkkidli olmaq odur ki, mən bir dəfə tutaq ki, valideynə müraciət etəldim, mənə cavab vermədi. 2 dəfə müraciət etəldim, cavab vermədi. Amma mən bu o demək deyil ki, çəkilib oturmalıyam kənarda. Daha çox onunla əlaqə qurmağa çalışmalıyam. Zəngimə cavab verməsə, durub evlərinə getməliyəm. Məsəl üçün doğru dildə deyirəm. B variantı da ona görə aiddir. Ailə ilə empatiya yaratmaq, yəni ola bilər ki, məsələn, ailəmizin vəziyyəti çox aşağıdır, yəni belə deyək, kasıb üzüvdülər. Mən ondan tutaq ki, şagirdin indi var da, yəni gəl mənə pul ver, nə bilim, sinifi remont eləyəcək, mənə pul ver kimi sözlərdən istifadə etməməliyəm. Ona görə də C variantı da A7 məxfiliyi qorumaq bəli məxfiliyi qorumaq da odur ki, məsələn, müəllim mənə gəldi, daha doğrusu valideyim mənə gəldi, nəsə bir dərdini dedi. Mən onu bütün hamıya yaya, yaymalı deyiləm, digər valideynlərə yaymalı və ya digər müəllimlərə yaymalı deyiləm. Mənə nə deyilibsə məndə qalmalıdır və ona görə C variantıdır burada cavab. Bütün cavablarımız doğrudur. 25 Bir çox ailələr müəllimi tanımaq üçün, onunla ünsiyyət qurmaq üçün özləri fəalдық göstərir, buna can atırlar. Bəziləri isə bunu etmir. Məsuliyyətini dərk edən müəllim valdeyini gözləməmə. Mən bayaq da qeyd elədim ki, valideyinin gözləmədən heç bir gecikmə və çaşqınlıq yaranmır. Münasibət qurmağa birinci özüm addım atıramsa, deməli ki mən neynirəm təşəbbüsü ələ alıram. Daha sonra 26. Reaktiv yanaşma və proaktiv yanaşma, deməli bu da müəllimin sinifi idarə edilməsində və ya deməli sinifin idarə edilməsində müəllimin belə də yanaşma formalarıdır və belə yadda saxlayın P, ə e, plan var, yəni proaktivdə plan var, P hərfi ilə yadda saxlayın. E, reaktivdə e, P hərfi yoxdur və plan da yoxdur. E, deməli indi baxaq, müəllimin baş verənlərlə bağlı əvvəlcədən hazırlamış heç bir planı yoxdursa, bayaq da dedim, P hərfi yoxdur reaktivdə, deməli ki yoxdur. Və problem e, yaşanan zaman əgər mənim bir planım yoxdursa, qışqıracam, cəza eləyəcəm, hədə qorxu gələcəm. B də getdi birə. Daha sonra müəllim simptozuntuları baş verməmişdən qabaq plan varsa, P hərfi olanə gedirəm. Proaktiv yanaşma. Və hədəqorxu ilə reaksiya verir, sinfi müvafiq qavramağa ə, qaydada mə, bu da hədəqorxu varsa, bu da reaktivdir. Amma proaktivdə artıq mənim planım olduğuna görə burda hədə qorxuya yer olmayacaq. Yəni düzgün variantımız A variantıdır. 27-ci suala keçək. Uyğunluğunu müəyyən eləyə bu bayaqları sadaladığımız prosedurlara aiddir. E, siniflərdə və dəhlizlərdə yirmək bu təhlükəsizliyə aiddir. E, yəni ehtiyatla yirmək lazımdır ki, heç kimə mane olmayaq. Daha sonra e, aha. Deməli, verilən bütün tapşırıqları vaxtında yerə vaxtında yerinə yetirmək mənim məsuliyyətimdən söhbət açır. Ona görə də 2-yə B getdim. Daha sonra sakit işləməyə başqalarına mane olmaq odur ki, hamiya hörmətlə yanaşım, hər hansı bir hadisə baş verəndə müəllimlərə xəbərdarlıq etmək, bu da 3-ə aiddir, yəni təhlükəsizlik. Buna görə düzgün variantımız D variantı olacaq. Daha sonra 28-ci suala keçək. Doğru fikri müəyyənləşdirək. Deməli, 28-ci sualda qaydalara əməl edən şagirdlər mükafatlandırılır. Yəni təriflənərkən müəllim birbaşa şagirdlərin davranışını e, deyil, onların şəxsiyyətinə diqqət çəkərək tərifləməlidir. Xeyr. Ümumiyyətlə e, heç bir uşağı şəxsiyyətinə görə Ə, tərifləmək düzgün deyil. Yəni məsələn, ola bilər ki, ə, çox şəxsiyyət xarakter baxımından ə, çox ə, belə deyək, diqqət çəkən uşaq, ə, yaxşı bir uşaq, ə, hər hansısa bir səhvləsi. Yəni mən sırf onun xarakterini üstün tutub deyə bilmərəm ki, bu yaxşı uşaqdır, yoxdur da, səfdi deyilib. Yəni bu düzgün deyil. Ona görə A variantı ə, yanlışdır. Qaydaların sayını 6-8 arası saxlamaq ən optimal seçimdir. Xeyr, ən optimal seçim odur ki, 3-5 qayda olsun. Ona görə B variantı dəftə yadda saxlayım bunu. Sinif qaydaları tərtib edərkən cümlə quruluşlarına fikir vermək lazımdır. Təskik cümlələri qurmaq əvəzinə yox olmaz kimi sözlərdən istifadə etmək daha yaxşı olar. Xeyr, bu əksinə olmalıdır. Ümumiyyətlə bir qayda qoyarkən o qaydanı müsbət formada qoymaq lazımdır. Birinə bu şey o deməli ümumiyyətlə sinif qaydalarını tərtib edərkən cümlə quruluşlarını müsbət istiqamətdə vermək lazımdır. Yəni yox olmaz kimi sözlər əvəzinə məsələn deyirik ki sınıfta yeriyirik. Məsələn, belə bir ə, qayda qoyuruq. Bir-birimizə hörmət edirik. Yəni təsdiq cümlələri olmalıdı. Ona görə C variantımız da yanlışdır. Ə, daha sonra həttindən artıq sayıda qayda tərtib etmək həm sinifi həttindən artıq çərçivəyə salacaq, həm də şagirdlər üçün onların ə, yadda saxlanılmasını asanlaşdıracaqlar. Əgər belə deyək də, sinifi həttindən artıq çərçivəyə salacaqsa, deməli ki Burda çətinləşmə olacaq, asanlaşma yox. Ona görə D variantımız da yanlışdır və E variantımız düzgündür. Bunu da bayaq dedik ki, iki cür müəllimlərin yanaşması var. Reaktiv və proaktiv, təkrar eləyirəm. Proaktivdə P var, deməli plan var. Reaktivdə P yoxdur, deməli plan yoxdur. 29-cu sual yanlış fikri müəyyənləşdirək. E, demokratik üslubda şagird ünsiyyətdə bərabər hüquqlu tərəfdaş kimi görülür, yanlış axtarırıq. A düzgündür, demokratik bərabər hüquqlu. Avtoritar pedaqoji fəaliyyətin obyekti olaraq görülür. E, bəli, əslində bu cümlədə belə olmalı idi ki, şagird obyekt olaraq görülür. Ona görə B variantımızda düzgündür. E, pedagoqik fəaliyyətdə demokratik ünsiyyət üslubundan istifadə etməyin məqsədəuyğundur. Təbii ki, pedagoqik fəaliyyət deyəndə bizim ən effektiv üslubumuz demokratikdir. C variantımız da düzgündür. Humanizm dedikdə sərhədləri aşmadan sadə, təbi söhbət etmək, şagirdin müstəqil düşüncəsinə xələl gətirmədən ona tələblər qoymaq və sərhə hesab oluna bilər. Biz deyirik ki, bayaqları sərhədləri aşmadan söhbət etmək, müstəqil düşüncəsinə xələl gətirməmək humanizm yox, həssaslıqla yanaşmaqdır. Ona görə D variantı biz yanlışdı. Yəni ya, ya də baxaq, empatiya özünün digər insana anlamağı. Bəli, bu düzgün cavabımızdır və nəhayət sonuncu sualımız 30-cu sual. Müəllim valideynlə əlaqə yaratmaq istəyir. 1-ci, 2-ci hətta 3-cü çağırışa cavab vermirsə, o ə, bu əlaqəni saxlamamalıdır, israrlı olmalıdır, təkidli olmalıdır, yəni E variantı. Ə, bu da mənim sizə söz verdiyim kimi 6 fəslin 6-sını da izah elədim ə time kitabının. Ümid eləyirəm ki, bu 6 fəslin hamısı sizin üçün aydın, anlaşılır oldu. Başa düşə, başa düşdünüzsə, başa sala bildimsə, nə xoş mənə. Hər birinizə imtahanında uğurlar arzu eləyirəm. İnşallah yenə təkrarlayiram ki, istədiyiniz balı yub, istədiyiniz məktəbdə işləyərsiniz. Özünüzə yaxşı baxın, pozitiv ruhla imtahana girin və izlədiyiniz üçün təşəkkür eləyirəm. Hər birinizə sağ olun.